Vətəndaş Emin Tosayev prezident aparatı karşısında tək adamlıq etiraz aksiyası keçirib. O bildirir ki, 2018-ci ildə atası Binəli Tosayev yol qəzası keçirib. Ona xəsarət yetirən Rəcəb Əzizov adlı şəxs isə Quba rayon məhkəməsi və Sumqayıt Apellyasiya məhkəməsinin qərarı ilə ailəyə ümumilikdə 25.500 manat ödəməlidir, lakin boyun qaçırır. Aidiyyatı qurumları müraciətlərinin də nəticəsiz qaldığını bildirən vətəndaşın daha ətraflı öz dilindən eşitdik. Tosayev Emin Binəli oğlu, Quba rayonundan gəlmişəm. Atam Tosayev Binəli Adimoviç avtoqəza nəticəsində ağır bədən xəsarətləri aldı 2018-ci ildə avqustun 7-si. Və avtoqəza nəticəsində Quba rayon məhkəməsinin hökmü, Sumqayıt Apellyasiya məhkəməsinin qərarı, Quba rayon məhkəməsinin qərarı, qərarı əsasında 21.500 manat, 3.946 manat alınsın Binəli, Tosayev Binəliyə verilsin. Cəmi 25.500 manat. Və ondan sonra hər ay sağlamlığa vurulan zərərin əvəz olaraq 190 manat pul kəsilmişdir. Onu da Əzizov Rəcəb ziyan vuran ödəmir. Bəs bu Əzizov Rəcəb, bu Azərbaycan Respublikası adından olan qətnaməni, hökmü kimdir ki icra eləmir? Quba rayon məhkəməsinin hökmü olub. 17.500 manat. Sonra apellyasiya şikayəti verdi. O apellyasiya şikayətindən mənəvi ziyanla dəyişiklik oldu. 1000 manatdan 4000 manata qədər artırıldı. Elədi 21.500. Ondan sonra 2021-ci ilin oktyabrın 7-sində 3.946 manat pul kəsildi Əzizov Rəcəbə. O pulu da ödəmir. Hökmü də ödəmir, qətnaməni də ödəmir. Azərbaycan Respublikası adından çıxan qətnaməni Əzizov Rəcəb icra eləmir. İcra probasiyası. Bəli, icra probasiyası iş olur. Heç icra probasiyası nə deyirsin? Deyir ki, onun heç bir əmlakı yoxdur, əmlak çıxır üzə. 2019-cu ildə məktub göndərir ki, rəsmi qaydada. Əzizov Rəcəbin heç bir əmlakı yoxdur. Avqustun 16-sı, 19-u, 2019-cu ildə cavabdır. Zərər vuran dekabrın 19-u 2019-cu ildə əmlak satır. 68 sot torpaq sahəsi satır, 33 sot torpaq sahəsi satır, avtomaşın satır. Bəli, mən müraciətə gəlmişəm. Ədliyyə nazirinə müraciət eləmişəm. Bir dəqiqə, üzr istəyirəm. Bir dəqiqə. Bir dəqiqə sözümü deyim. Bəli. Qubada müraciət eləmişəm, Qubada. Ədliyyə nazirinə müraciət eləmişəm. Rəhmətli atam 19-u dünyasını dəyişdi. Heç dəfin xərcini ödəmədilər, heç hökmləri, qərarları icra eləmədilər. Mən atamla Ədliyyə Nazirliyinə getmişik, əlil arabasında. Ancaq heç bir nəticə olmadı. Bax, burada bütün qərarların hamısı buradadır, bax. Siz Ədliyyə Nazirliyinə getmişsiniz, yoxsa bura gəlməsiniz? Ədliyyə Nazirliyinə də getmişəm, dəfələrlə. Qəbula gəlmişsiniz? Bəli, qəbula gəlmişəm. Sizin atanız maşınla vurubdur? Atam taksidə olub, sağ tərəfdən gəlib atam tərəfdən vurublar. Atam tərəfdən vurublar və atam ağır bədən xəsarətləri almışdır. Gəlin, biz baxaq, sizin dağın nazı götürək mi? Mən müraciət edək. Rəsmi dövlət orqanlarının, Ədliyyə Nazirliyinə, rəsmi teleqramla, məktubla, qəbul şöbəsində olmuşam dəfələrlə. Mən. Bilus da, məni və atam birinci qrup əlil olan, yataq xəstəsi olan, dializ xəstəsi olan atamı məni şərlədi. Zərər vuranın oğlu. Güya biz bunların şərəf və layiqətini alçaltmışıq. Quba rayon məhkəməsi rəsmi ərizə vermişdi. Onun verdiyi rəsmi ərizəni məhkəmə qəbul eləmədi. Apellyasiya şikayəti verdi. Cinayət kollegiyası onun Quba rayon məhkəməsi düzgün qərar qəbul elədiyinə görə apellyasiya şikayəti onu qəbul eləmədi. Şərləmənə və böhtanla qorxuram. Valla mən qorxuram. Mən prezident aparatından gəlib ölkə başçımızdan xahiş eləyirəm. Bu məhkəmə qərarlar Azərbaycan Respublikası adından çıxır. Bir dəqiqə, mən ifadəmi verirəm. Qərarlarım da. Mən onun vərəsəsi ola, hakim deyir, yox. Necə yox? Bəli, vərəsəsiyəm mən onun, doğma oğluyam. Etibarnaməm var orada. Xeyri yoxdur. Yəni, öz başına hərəkətlər eləyir, bu Əzizov Rəcəb. Ancaq o, əmlakların özgələşdirir ki, özgələşdirir ki, heç bir pulu ödəməsi. Şikayət verirsən, keçmiş müraciət verirsən, orada kənarda gedin müsahibə olunur. Sonra gəlib müraciət verirsən. Yəni, indi mən bunu bilmək istəyirəm ki, bu Əzizov Rəcəb kimi arxayındır. Nəyə arxayındır? Mən xahiş edirəm sizdən, məni qəbula salasınız. Mən öz sözümü deyim. Nazirlər Kabinetinin qərarına əsasən qəbul xahiş edirəm. Hal-hazırda vətəndaşların müraciətləri məktub olmasınlar. Məktub yazmışsınız. Mən dəfələrlə məktub yazmışam, teleqram vurmuşam, heç bir nəticəsi olmuyor. Yox, adiyyəti üzrə yaxınlaşıram Ədliyyə Nazirliyinə. Ədliyyə Nazirliyinə baxmır axı. 2019-cu ildən 3 ildir, deməli, 3 ildir. Nəyə baxacaq? Baxmır axı, bu boyda qətnamə var, bu boyda.
Yani ya müsahibəcədən ya da kimin istəyinizdir, bir kənarda. Yox, mən istəyirəm ki, oradan bir məsul şəxs gəlsin, bir nəfər gəlsin, qəbul eləsək, vətəndaşam. Ərizəz varsa ərizə verəcəm. Ərizə mən dəfələrlə ərizə vermişəm. Mən indi şəxsən özüm qəbula gəlmək istəyirəm. Özüm Aksıqa Türküyəm. Ancaq baxmırlar. Vallah, heç bir şikayətimə baxmırlar. Mənim bir yolum var, mən çıxım Azərbaycandan çıxım gedim. Mən hələ burada qalacağam. Mən hələ oturacağam burada. Məni buradan ayrı uzaqlaşdırsalar da mən gələcəm, gedəcəm bura. Axır mən bu qərarı icra olunmalıdır. Axı bir nəfər çıxsın, bir desin ki, bu qərarları icra olunacaq. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.